Kemerli dostlar. Tam dolusu toy var. Aynen ana gel gel. Kadın hanım sizin bu fikriniz ne? Uşaklarınızın bu fikriniz ne? Ne oldu Kemal'a? Ne oldu Kemal'a? Başım ben kaşı düşmürem. Mən çox əsəbiyəm. Mən başa düşmürəm. Əskərlərimizə konsert verməyə mi getmişsiniz, yoxsa başqa şey verməyə getmişsiniz? Bunu mən bilə bilmərəm. Amma bir tək bildiyim şey odur ki, aparıcı deyə bilmərəm, aparıcılara hörmətsizlik olar. Müğənni deyə bilmərəm, müğənnilərə həqarət olar. Yəni müğənni oxumalıdır, aparıcı da təqdim eləməlidir. Burada nə təqdimat var, nə ifa var. Yəni siz ora nə məqsədinə getmişsiniz, onu mən deyə bilmərəm. Amma əskərlərimizə belə biabırçılıqlar ehtiyacı yoxdur. Yəni belə biabırçını, belə qonçını hərəkətlər bizim əskərlərimizin ehtiyacı yoxdur. Yəni siz başqa yerlərə müraciət edin, başqa yerlərə gedin. Belə səviyyəsizliklər olmaz. Başa düşürəm, Avropadır, azadlıqdır. Əlinə mikrofonu alan oxuyur, əlinə mikrofonu alan aparıcıdır, amma A hərfi olmayan aparıcı olur, M hərfi olmayan müğənni olur. Mən belə düşünürəm ki, artıq bunlara bir son qoymaq lazımdır. Çünki belə bir sirk, belə bir tiyatro heç kimə lazım deyil. Siz orada nəyi təbliğ edirsiniz, mən onu bilmirəm. Amma bir tək bildiyim odur ki, o mənzərə əskərlərimiz üçün deyil. Yəni, o mənzərə başqa bir yerlərdə olmalıdır. Onu burada deyə bilmərəm, ayıbdır. Yəni, özünüzü gülünç vəziyyətinə qoymayın. Yaxşı?